plus maşınlar var. E, nə də boltla işləyirlər, o, o şirkətlərlə işləyirlər. Elə bil bu maşınlardan inandırılıb siz ki, o maşınlar hər gün bax indi də e, bura gəlmişəm, buradan çıxıb Veristan neftə gedirəm, zəhir ver. Hətta indi gələndə də 50 də nə təhlükə yaradırlar. Ha bunlar həmişə deyirəm ki, qardaş biraz yavaş sür bir motordur, iki motordur, 1.5-dir, 1.4-dür, nə bilim 2-dir. Siz lap böyük e, motorlu maşından süzsəz və uşağın adamı belindən keçərsiz. Qabaq da deyirlər. Dostlar, mən bir video paylaşdım ki, sənin qazıb olmağın o deməkdir ki, sən pravasız maşın sürəsən, qanun hamı üçün qanunudur. Qazısan, sənə can qurban. E, sənə lazımdır, mən sənə bir prav alım verim. 1000 manat, 1500 manat da, nə, on xərci. Bunu 5 man, 2 dəfə, 3 dəfə tuaya gedib onu alaq verəcəm. Kimən maşından düşəndə və üzərimə yeridi ki, Cors'lan görmürsən səhv olur qırmızısıdır. Mən də bunu ifadə etmək istirəm, ziyarım partlayıb. Yəni demək istəyirəm ki, qardaş, bir qod düşüm də, bir Allahın bir su içim özümə gəlim. Çorslan görmürsən. Dədim ki, heç kim istəməz də bu avto qəzaya qatılmazdı. Mən də istəmirəm qaza eləyim. Sənə salaqan təpəyimin altına nəm belənsiz. Demə ağzından danışğın bildə. Yəni normal danışmırsan hə, etikadan qaraq heçnə danışmıralım demirəm. Nəysə bu başladı tənqidli sözlərlə danışmaraq, düşnüməşərlə deyim ki, məsələn, dünən yəni, küçədən keçən bir adam deyiləm de. də, bu günkü gündə desəm bu Land Cruiser markalı maşını sürürsənsə, sənin varım dövlətin və ya iş yerin varsa, mən qazı, mənim kimi insanlar bütün qazdır. Belə şəxslərin hesabına sürürsən, yaşayırsan. Yəni ayıbdır burada kiminsə yanında mənim şərəf və ləyaqətimə toxunmuram. Çünki məndən əlavə orada 100, 200, 300 nəfər kütlə var. Ayıbdır. Yəni mənim maşında formam aslamışam ən azından bilirlər ki, hərbçidir, qazıdır. Mənim mənə sözü nə olur ki, qazısan, qazı siz gəlin çıxın, oturun boynumda, içirsiz, çəkirsiz, sallanırsız. Bu bütün qazilərə əyyə bil ünvanladılar da. Bir neçə gün əvvəl kanalımız vasitəsilə ictimaiyyətə müraciət ünvanlayan, 2-ci Qarabağ müharibəsi qazisi Əli Hüseyn Şahpazovun səsləndirdiyi ittihamlarla bağlı Namik Hüseynov da cavab haqqının təmin edilməsini kanalımızdan xahiş etdi. Qarabağ qazisinin səsləndirdiyi ittihamların yalan, şər və bəhtan olduğunu deyən Namik Hüseynov bunu qaziyə onun nüfuzdan salmaq üçün kiminsə öyrətdiyini bildirib. Tam müsahibəni sizə təqdim edirik. Ə, mən ilk öncə sizlərə salam deyirəm, tamaşaçılara da salam deyirəm izləyiciləri. Amma vicdanlı olsunlar, ən əxüsən də hər o yaza hansı ki o, o mənfi rəy yazanlar var da. Yəni başa düşürəm jurnalist rəyi də, başlıqdır, nə bilirəm, yazılır. Orda qazında danışmaq var, amma ə, insan hər kəs gələcək axirəti düşünməlidir ki, kimins haqqına mən gəlirəmsə, nə edirəmsə bu düzgün deyildir ən birinci. Məni işəndən gəldim. Məni hər kəs tanıyan bilir ki, sözümü nəsin mənasında mən dövlətçiliyi sevən bir insanam. Mən özüm 10 il Qadas kanalın birində hər gün veriş apardım. Hər verişimdə bizim Allah qəni qərlə rəhmət eləsin. Pola təhkimə vartdı haqqında, bu bəriz İbrahimov haqqında, bizim bir çox şəhidlərimiz haqqında, YouTube-da da var. Xoşovqat yazıb baxa bilərsiz. Və veriş verişim gedən vaxtında 2020-ci ildə müharibə dövrüyükdə, o 40 günlük müharibədə. Mənim orada hansı ki, hər gün verişimdə məsələn, verişdən sonra da qazilərimiz çıxadıb bir-birini tanıtmışam. Baxmayın ki, mənim verişim əyləncəli bir veriş idi. Orda şəhidlərimizin Tovuz döyüşündə olan şəhidləri, hər gün onların çarıx rolik rolik yığdıb onu efirdə yayımladırdım hər veriş insində. Mən hər kəs bilir ki, dövlətimizi, qazimizimizi, ordumuzu, əskərlərimizi, qazilərimizi hər birimiz çox sevirik. Şəhidlər bizim qibələgahımızdır, səcdəgahımızdır. Qazilər bizim gözümüzün baş tacımızdır, gözümüzün nurudur. Həqiqimən də, yəni bu şablon sözlər deyil. Biz hər, hər zaman mən bu axından Hazriətəndə idim. Orda da vurğladım ki, hər çəkilişimdə YouTube-da da var. Yəni görə biləciz onu. Hətta dedilər ki, sən özünçə yox, elə bütün hamı üçün. Hər ki kəlməmdən bir, mənə hətta hər yoldaşlarım da dedi. Hər zaman müharibə gedənlər də artıq biz getməli deyora. də ordaydıq. Bilet alınmışdı. Orda da hər ki kəlməmdən biri ki, Allah yaralı əsgərlərimizə şəfa versin, qazilərimizə şəfa versin. Yəni mən dövlətimizi, qazilərimizi sevən bir insanam, qardaş. Mən orada birinci siz özünüz də o videoya baxmısınız. Avtoyondan gəldim, svetorda saxladım qırmızı işıqda. E, hansı ki, e, bir də gördüm, köhn bir yani, dənə domvoltu dəydi. Bizdən də qabaqda avariya olmuşdu. Qarşıda, bizdən qarşıda da hansı ki, svetfordan bir az qabaqda maşın dəymişdi o da. E, mən özüm də baxdım ora, qırmızı işıq idi. Bir 10 saniyəcə olardı dayanmışdım mən, e, təxminən. Gəldi maşın, e, gördüm maşında monitor var da, monitorun yanında o hansı ki, konsolunuz, karonkolar ağışdı belə çüttüdüm, nədir, nəyə bel olur. Heç eləbildim ki, başqa yerdədir. Heç mənim maşın. Şu anda gördüm ki, yox. Artıq şeydi, nədir, maşın vurulub. Belə baxdım ki, bir neçə maşınlar bir-birinə dəyib. Əgər siz keçən ildə mənim hansı ki, bir Hansov bir maşın mənim maşınımı vurmuşdu. Onu sübut etləyinə qədər versiyə gedəndə bu biraz Başım yoruldu ki, ay mən beləyəm, mən burdan keçdim, sən düşsəm məni. Mən onu çəkdim sadəcə olaraq açılıftan arabə məni jurnalist kimi də fəaliyyət göstərirəm. Mənim bu səhnəyimdir. Onu çəkdim və sübut etmək üçün bu, yəni bu belə olub, mən saxladığım yerdə qurulub və orada videoda vurğuladım ki, iç illər baxdım ki, elə bildim Toyota Prius maşınlar var idi. Nədir o Bolt-la işləyirlər, o şirkətlərlə işləyirlər. Elə bildim bu maşınlardan inandırılıb ki, o maşınlar hər gün bax indi də bura gəlmişəm, buradan çıxıb Nərizsanda ifirə gedirəm zarı ver. Hətta indi gələndə də 50 dənə təhlükə yaradırlar. Ha bunlar həmişə deyirəm ki, qardaş biraz yavaş sürün də. Bir motordur, iki motordur, bir 5-li, bir 4-lü, nə bilim 2-dir. Siz lap böyük e, motorlu maşından süsəz va uşağdanı belindən keçərsiz. Qabaqsa deyirlər ki, həmişə qalın magendən cəmadı qorxuruq ki, qalın magendən ehtiyatlı olmaq lazımdır. İndi bu pluslardan hamı qorxur ki, a, bunlar susurlar. Yəni e, bunlar bəsən deyəsə bu hamı narazıdır. Bir çox insanlar narazıdır. Onların hamısına demirəm ha, Allah onlara can sağlığı versin. Onların içində əziyyəti keçən insanlar, zəhmətkeç insanlar var ki, öz ailəsini saxlayırlar ağlı ilə, başla bunu suram. Amma onların bəziləri də var ki, dəfələrcə xəbərlərdə də, sizin saytlarda da, kanallarda da hamı xəbər saytlarında de, deyirlər bunlar çoxu nə bilim, foto çəkirlər, parta çəkirlər. Bilmirəm adını da düzgün bilmirəm. Bu bu ünvanla mən orada video çəkdim. Videonu görmüsüz. Hər biriniz görmüsüz. E, Orda mən avtomobildən düşəndə mən çək e, mən birinci mənim maşınımı vuran başqa bir maşinə idi. Qəzərin maşını deyildi. Və onun qəzi olmağını APA TV də orada gəldiyi intervalidə işdi. İctimai TV də oldu. O üç adam deyir ki, mən qaziyəm burada. Mən video çəkdim, dedim mə, mərdumazar gəldi vurdu maşınımı, nə bilim, e, sillər çəkirlər 100 dəfə desən ki, insan kimi sürürəm. Ümumi halda deyirəm, ha, təkcə ona yox ha, ümumi halda. Və orada qazi söhbəti getməyibsə, orada da ətrafda bir azından bir 80-100 adam var idi. Çünki bizdən qabaq hadisə olmuşdu deyə, yəni ora insanlar yığılmışdı da, biz də bilirsiz də belə bir avto qəza olanda hamı yığılır orada baxır, biri şəkil video çəkir, birindən deyindir, birinə ağırır, belə həm də kömək edirlər, sağ olsunlar, bu da var. Hə, mən o da düşdüm deyirəm, arxadakı bir insan kimi sürdə görmüsən? Hə? O da deyir ki, gördüm o musiqicidir hansı ki oğlan. Deyir ki, Aşık mənim maşınımı da vurublar. Gördüm sifət tanış gəlir. Deyir ki, e, bəs belə-belədir. Həm musiqicidir elə belə. Dedi mənim başımda vurublar. Diyimə bursunlar da. Bunda nə daxil var? Sənin maşın olsun, onun maşını olsun. Yəni bu normal sürmək lazımdır. Burada 70-80 də sürət. 60 də, 70 də, 80 də. Burada 150, 160 sürmək, 170 sürmək düzgün deyil. Axı o sürətlə orada bir adam olsa nə ola bilərdi? Bu o momendə bizdən qabaq orada hadisə olmuşdu. Yəni ən azından deyirəm də indi təxmin deyirəm bir 150-160 sürət var idi ki o boyda dəyib orada maşını. Mən hətta indi bu gün evə gedirəm mən kiməsə sazımı götürüb gedirəm. Baqajda hətta saz qırılıb. Yəni məndə maşının e, necə qırılıb. Baqajda təkər var, hansı ki zəpas e, təkər olur da, o altında olur maşının. O məndə qaz qaz e, avadanlıqlar quraşdırıb, sənəd sübut, nə isə. Ona görə o təkər ordadır, arxada deyil. O təkərə dəyib üç orada baxmadım. E, sonra səbaha e, hansı ki mən bir e, el şənliyinə getməlidim. Axşam baxdım ki, sazın bütün e, e, yarısı, sazın sinəsi, nə bilim, dönə, hətta e, nəb sığorta da atmışam, e, polisa da atmışam ki, baxın görün, yəni burada maşın qalsın bir qədər. Mənim e, o sazımın 50 yaşı var. Mən <laughs> 50 ildır sazım, mənim atamın sazıdır, verib mənə. Yəni mənim üçün milyondur. Məni bütün dünya tanıyandan sevdirən, sevdirməyən o sazdır. Hə. Yəni o da hətta əzlib. Orda yaxşı sazın yerinə başqa nədir? Maşının yerinə başqa bir adam olsaydı, insan olsaydı sürətən. Və plus Qazimiz. Sənin provan yoxdur, niyə maşın ölçürsən, qardaş? Ümumiyyətcə Qazi orada vurğuluyor ki, mən taksivatlıq edirəm. Allah sənin köməyində olsun. Hey, temburlə də taksivatlıq edirsən sən kimlərinsə həyatınınla, onun isə bu çətin işdir, qardaş, qanundan danışırsan. Mən o videolara baxdım, hamsa onun orada bilsən şərti böyükdandır. Yəni bilsən necədir, bizim qazilərimiz var, hər birinə can qurban. O qazimizə də Allah şəfa versin. Ona da can qurban. Amma onun o hansı ki, orada bilsəm, kimlər onu öyrədib, kimlərsə necə hansı ki, gözü götürməyən adamlardır. Burada bunu deyib, burada bu sözü deyib, ayıbdır belə şeylər. Yəni hər şeydən öncə mən Həzdən təzə gəlmişəm. Mən namaz qılan bir adamam. APTV gəldi orada Ədə təbii ki mən tanınmış bir sənətçiyəm. Mən yenə vurğuladım ki mən e, dünən başlamamışam bu sənətə. Və hətta sənəti qoyduq bir qırağa sənət. Siz indi hamı tanıyır, o yaxınlaşır, bu yaxınlaşır. Mən avtomobildən düşəndə e, orada dedilər ki, orada çiviq polisin işçiləri var idi. Çiviş polisinin. Çünki bizdən qabaq o da hadisə olmuşdu. Və qayıççılar da var idi orada baş üstündəydi. Hə bir 10 dəqiqə sonra da hansı ki, oranın inspektor gəlibdə çünki yaxındı o da ora. Inspektor da gəlib də ora və bütün kanallarda çünki bizdən qabaq hadisə olmuşdu. Yəni e, xəbər saytları zətn çox ordaydı. O boyda yüzlərlə orada, yüzdən çox adam var idi. Mən o qədərmi belə çıxmasın. Mən orada qazın üstünə gedim və orada qaz söfət olmuş. Mən bilməmişəm. Hətta o APA TV bizdən alanda YouTube-da girin baxın. O o Cə şey, intervyaya baxın. Orda mən demişəm ki, 250 küzlə gəlirdim, 180 küzlə gəlirdim. Bu da gülə-gülə qayıdır ki, onda biz nə bilmən, buranı samolyot kimi qayıx gedərdiklən bir, orda nə bunun narasığı olmur, nə bir şey olmur, başa düşdürürsə də, bu normal da bir çıxıb getmişik. Hansı ki, o sığortada gəlib çəkib, o hansı ki, mən, mənə nə ziyan deyib, o busuna nə ziyan deyib çıxıb gedib. Bu qədər. Və mən onu Instagramda paylaşmışdım. Bilirsiniz də, bizim də saytlarda, yəni bütün ölkədə, bütün hər yerdə paylaşıldı. Hə, və sonra bir də görüm Hansı ki o, o qazir adlarla girirlər kimlərsə orada nəsə mən Instagram səhifəmdə nəsə belə xoşa gəlmə sözlər yazırlar. Belə mən də proqluyuram bunları ki, yəni baş qoşmuyum da indi mən sənətçi adamam və ondan əlavə də mən indi həcc adamam. Mən də onlara o istəmirəm də o bəzi o, ə, öz tərbiyəsini göstərən o bəzi insanlar var da, orada yazırlar. İndi mən istəmirəm onlara o, o formada danışım. Belə. Sonra da hansı ki 2 gün sonra mən Nizami rayon polis idarəsinə getdim. Heç işte də orada hansı ki polis mayoru Tufan bəydə, Tufan müəllimdədir, mayordur. Ondadır. Ona mən dedim ki, mən xahiş edirəm, mən edirəm, mən edirəm mənim avtomobilim vurulub. Mən rayonun toyumcadım var da, deyirəm ora bura getməyim indi taksi ilə da alınmır. İndi sənat marşrutla da alınmır. İndi əlində saz nə bir verirəm. Mənim bu işimi dedi ki, qayda olsaydı bir neçə günə hazır olardı. Artıq burada hansı ki, istintaqdadır. Heç ona görə bir çox vuda hansı ki də az o təəssürənlər var, əziyyət çəkənlər var. Ona görə ekspertizən qərarı falan vermişməkən, həvə dedim o maşını birinci dedim bizim maşını kim düzəldəcək? Dedi ki, birinci maşında günah ondadır, araşdırıraq. Çünki o deyib, bu bizim maşınadır deyib. Mən orada soruşmuşdum ki, ikinci maşında sığortası var, kasko sığortası var, belə bir, bir söz var. Sonra dedim ki, bəs gedib birinci maşının provası şey yoxdur, provası yoxdur. Üzdə qazidir. Nə? Mən onda bilmişəm ki, bu qazidir. Allahım haqqı. Tam səmimi deyirəm ki, yəni bu qazıdır. Mən orada hətta e, polisdən xahiş elədim ki, bir də kamera görüntülərinə baxanda sizdən xahiş edirəm. Bəlkə ola bilsin ki, o maşında kimsə, çünki malda düşəndə kimlər isə dedi ki, deyəsən içkilidir. O sözü dedilər. O sözü orada eşitdim. O da mənim üçün beynimdə nə oldu ki, içlilər çəkirlər, maşını sürülürlər. O sözü deyəndə ki, deyəsən, içkilə. Da ikinci maşına deyirlər, birinci maşına deyirlər, nə bilmirem. O sözü orada. Orada mən eşitdim orada. Orda qazi söhbəti olmur. Və bunun provası olmadığı halda mən dedim ki, "Ağ qardaş, bu özü taxsa batlıq edir. Sənin provan yoxdur. İndi qazi sən yenə Allah köməyində olsun. Amma qazi ol, polis rəisi olaşağı ol, ol nə kim olsan ol, işindən vəzifəsini. Qanun hamısı qanundur. Sən özünə taxsa batlıq edirsən. Bu düzgündür axı qardaşım. Allah səni şəfa versin. Allah kömək etsin. Sənə e, can qurban. Yenə deyirəm bütün qaz qazilərimizi hər zaman mən yerişimdə e, də qazilərimizə onların toylarında e pul toxumuşam. Şəhid ailələrinin toyunda pul toxumuşam. Bunu tanıyanlar hər kəs bilir və hətta mənim Instagram səhifəmdə də paylaşmışam. Bir çoxunu köçü çünki lazımdır da. Yeri gələndə onları göstərmək lazımdır ki, o birisi insanlar da görsünlər. Birdən deyirlər ki, sən etməsən, bunu etməsən, lazım olanda göstərmək konseptdə vermişəm. Əskirlərə borcumuzdur. Amma ki, burada mənim ünvanımı o sözdə aradım. Orda polisin yanında, çevik polis işçiləri orda idi. Torsa bilərsiniz də bir e, polisin yanında mən qazını təqr edə bilərəm, bir dənə sual verirəm. Orda mənə deyiblər ki, "Müəllim, əsəbləşmə, əsəbləşmə. Sazı çatmışam, qaranlıq olub. Gedirəm saz da burdadır da, ora deyib baxmamışam ora sazı." Demişəm axı ki, baş üstü necədir? Axı bütün gün ərzində mən niçədən hadisədən qaçmışam bu maşından. Baş üstü necədir? Yəni yavaş sürüm də. Yəni başa, sənin təzə maşınını kimsə vursa, sən deyəsən, yaxşı eləmisən. Onlar deymirəm, yağışlı gün olardı, boranlı gün olardı, onun üstə tufan olardı, yağışlı. Orda hava xoşdur, normal bir orda. Özü də orda bir yalan danışır ki, məsələn, arxada adamlar var, da adamlar var olmaq istəyir. Yalandır. Çünki adamlar bizdən qabaqda idi, maşın orada olmuşdu. O sadəcə olaraq mən yenə deyirəm ki, mən ona polisa deyirəm ki, ola bilsin ki, Bəlkə o maşını sürən başqa bir adam idi. İndi qazeni önə verib ki, orada haq haqq-hesab məsələsində. Bə o da çünki iskirli sözdü. Bəlkə kimsə başqadan, bilmirəm ha, indi mən yalan danışmaq, kimsə haqqına da girmək istəmirəm. Yəni e, mənə bir söz dedilər ki, ordakı bu deyil, maşında kimsə başqa adam sürüb indi bumuru veriblər qabağa da. Başıçısı necədir? Başıçısı necədir? O iskirli adam olanda həmişə iskirli. Axı onun işi daha da ağır olar axı. E, Doğ, indi başa düşürəm ki, özüm də müşahidə edirəm ki, bəlkə e, polislərə də xahiş etdim ki, bir də o kamera görüntülərinə də baxın. Kimsə yanında olub sürüb bu maşını, e, bu sonra da bu qazide Vətən müharibəsi qəhrəmanıdır. Bunu da önə veriblər ki, e, travasız mən bilirəm ki, tembol da taksi vaxtı eləyir. Bu o, ola bilməz ki, qazi taksi vaxtı elə və o travasız. Bu düz bu düzgün deyil. Çox güman ki, bu maşını kimisə başqa adam sürmüş. Bu qazimizi qabağa veriblər. Sonra da, da bunu indi ixtimaləşdiriblər ki, bəlkə nəbi sığorta məsələsinə. Çünki provası olmanda deyirlər, orada pul vermirlərmi yoxsa pul verdilərmi? Nağarələr bax belə bir şeylərdi. Orada polislər də olub. Polislərin yanında mən isə bax orada qazi söhbəti olmur. Deyək də bir dəfə mən su sualınıza cavab verirəm. E, e, mən bu qazi ilə əgər sözümsə, digər qaziləri niyə təkrir etməliyəm? qələt illərəm mən. Hər kəs qələt illər ki kimliyi asl olmaraq qazini təqrir edər. Boş düşdüyünüzü üzədir. Yəni kimliyini asl olmaraq. Amma qazi də, qazi də demək o, demək deyil ki, sən qazisən, qayda qanuna bəyt etmirsən. Görürük də bəzi hallarda o, sosial şəbəkələrdə görürük məsələn bəzi qazilərimiz var. Deməsiniz bir dənə olur bəzi hallarda. Həmişə düzəyişdə gedir ki, qazimizdir, əsəbidlər, ondan sonra nervozdur, ondan sonra onların çoxu zənnli, filiflər sağlamını itiriblər, hardasa olur. Amma Məsəl üçün bu işdə immunoy, yəni maşın sürmək bir az təhlükəlidir. Işte. Burada e, bəlkə sürə bilmirsən, bəlkə sənin sənədlərin düzgün deyil və orada mən qazını sü, əstafora qaziləri təqrir edəsi olsoydum. Orda bizim çevik polis işçiləri hamısı ortaydı. Orda o qədər indi ola bilsin ki, iki nəfər, üç nəfər kimsə gətirib deyər ki, bu belə deyələr, amma bizim orda polislərimiz olub. Yəqin ki, polislərimiz hamı inandırır, polislərimizə, polislərimiz də orda yəni aşıq namı yoxu, kim olsa olsun, orda əgər elə bir təqir edici, elə bir şeylər olsa, yəqin ki, polislər ona göz yummazdı bəzi e, ağzı qöyçəklər var, işi yox, e, gücü yox. Ha ancaq e, b, Instagram olsun, TikTok olsun, YouTube portalı olsun. Girirlər orada ona bir söz yazırlar. Mən onlara hər birinizə deyirəm, onların hər birinə deyirəm ki, ayıp olsun sizlərə. Bilmədiyiniz halda heç kimin haqqına girməyin, heç kimin yəni başa düşürsünüz necədir? Yəni başa düşürəm, sizin tərbiyəniz yoxdur. Evdə ata ananız sizə normal kərbə verməyib ki, bilmədiyiniz halda orada girib ə təklif edirisiz hər kəsin tanımadığınız insanların ümidində qazimiz də orada danışıb. Am qazimizin əlində bir fakt varsa, bir fakt çıxarsın ortalığa. Mən o qazimizin qarşısında 1000 dəfə üzr istəməyə hazıram. 1000 e, dəfə üzr istəyirəm, amma mən orada qazi adı çəkməmişəm. Videoda fakt orada. Videoda baxın görürsünüz. Mən orada dedim içib sürülürəm. Orda qazadı olmur. Bunu mənə kim hazırlayıbsa, qayın Allah onun bələ qazi ilə Allah onun bəlasını versin ki, siz necədir? Bu ee yəni ola bilərdi bir başqa formada kiminsə mənimlə söhbətim olardı, polislə də söhbətimiz olub. Hətta polis rəisi ilə də olub bizim o vaxt söhbətimiz olub İctimai Eləşev, hansısa bir rayon. Yəni baş üstə məncə sözümü həmişə demişəm. Amma qazilərlə bizim ə, hansı ki yaralı yerimizdir də qazilərimiz, bizim onlarla hansı ki onları bunu ideyasını salıqlar o beynində ki sən belə deyə namıqı gözdən salmaq üçün müvəqqətən eləmək üçün. Mən insanları mən Allahın yanında həmişə düz olub. Allah hər birimizin ən böyük hakim Allahdır. Və orada da bizim polislərimiz olub, orada izləyicilər olub, tamaşaçılar olub orada. Yəni mən, mən onu söyməmişəm də təqdir etməmişəm. Orda Apa TV ordaydı da, dəyərdi da. Apa TV intervalan da siz jurnalistləri də belə bir hal lazımdır da. Təmizdir da yer jurnalizm ara. Orda hansı ki, o dəyərdi ki, Namiq Məni təqdir etdi. Mən qaziyəm, mən nəyəm? Niyə demirdi ordakı? Mən qaziyəm, mən Namiq təqdir edir. Apa TV-yə ondan sonra İctimai TV-yə çətin u ya qardaş mən Ə, apa tv maraqlanan o oğlan ailədən işdə işləyən bir oğlandı ailədən gəlib ora illərin jurnalistidir adı bu us saldır vasifini bilmirəm orada qazi söhbəti olmur idi qardaş orada nə qazi söhbəti olub orada qazi His... mən inan ki mən polisin yanına gedəndə polis deyir ki bəs Belə-belə bu qazid və pravası yoxdur. Ondan sonra mən də bu həkisə çıxandan sonra mən bir video paylaşdım ki, sənin qazib olmağın o deməkdir ki, sən pravasız maşın sürəsən, qanun hamı üçün qanundur. Qazisən, sənə can qurban. E, sənə lazımdır, mən sənə bir prav alın verim. 1000 manat, 1500 manatdan 10 xərci. Bunu 5 ma, 2 dəfə, 3 dəfə tuaya gedib onu alaq verəcənsən. Amma sənin e, hansı ki, belə bu formada maşın sürmə. Hətta o da deyir ki, mən yaxınlaşdım deyib Namiqə dedim ki, pul var da, verilən o pensiya yoxdur, pulu hansı ki, o yardım yardımıda da nə, nə xəstəliklə bağlı. Onu mən inan ki, söhbət olmur. Üzdə orada sənin uculuna mənim etyazım yoxdur. Sənə can qurban qazimiz. Orada sığorta var. Sığorta nədir iç? Sığorta niçə ilə ibarət ki, də küçücük məbləğ alır bizdən hərçəkəm avtomobilin mator gücünü. Sığorta da onu gətirməlidir və düzəldəcəkdir. Dövlətəmət necə sadiq bir insana. Mən azından mən YouTube kanalımda, Instagramda da verişlərimə baxan da bilərsiz ki, mən qazi ilə, qazi ilə işim yoxdur. İndi də o qazimizə can qurban. Allah onu kömək olsun. Allah onu şəfa versin. Bir də ona bir həci kimi, bir aşıq kimi, bir mərlim kimi, bir ev sənətçisi kimi onu töpsəm və onun timsalında digər insanlara da qazisən, polis rəisində olsan, icra başçısı oğlu san, musiqiçisən, kimsən fərq etmir. Qanun hamı üçün qanundur. Avtomobil sürəndə diqqətli olmaq lazımdır.